Elşad müəllim, Qaçınqomun sabiq sədri Əli Həsənov belə bir açıqlama verib ki, Prezident Əliyev istəsəydi Xankəndinə də girərdi. Həmçinin o qeyd edib ki, Prezident Rusiyanın Putinin hörmətini artırdı. Sağ olsun Vladimir Putin də borcu qalmadı. Putin dəfələrlə bəyan etdi ki, Qarabağ Azərbaycan torpağıdır və Azərbaycan öz torpaqlarında müharibə aparır. Belə bir açıqlamalar nəyə xidmət edir? Bu Əli Həsənov çox yüksək vəzifələr tutub indiyə qədər. İndi də YAP sədrinin müavinidir. Qaçınqomun sədri olub, baş nazirin müavini olub. Bir də qeyri-ciddi açıqlama verməsi çox yersizdir. Bu yarınmaq istəyir, Putinə də yarınmaq istəyir. Buradan reverans eləmək istəyir. İfadəni düzgün seçmir. Yəni o boyda vəzifə daşıyan adam girmək istəyirdi, sonra da Putinə hörmət etdi, Putinə qarşılıq hörmət elədi. Reallığı danışmaq lazım, açıq deməlidir. Əli Həsənov açıq deməlidir, bəli, biz Xankəndinə girə bilərdik, amma Rusiya bizə mane oldu. Putinə nə hörmət eləməliyik? Niyə hörmət eləməliyik? Rusiya bizə mane oldu, bir mənalı mane oldu. Biz də məcbur olduq, sülhməramlı missiyasıyla Rusiyanın barışmalı olduq. Çünki Rusiya qoşunlara faktiki girmişdilər. Obisi qoşunun arxa hissəsi də gəlirdi, Azərbaycan da təhdid elədi. Bizim də açıq deyək ki, Rusiya kimi böyük bir dövlətlə bu müharibənin son dönəmində döyüşməyə nə həvəsimiz, nə gücümüz yox idi. Ona görə deməli, ölkə rəhbəri də bütün variantları ölçdü, məqbul olan variant kimi bunu qəbul elədi. Görünür, bunlara belə məqbul hesab olunub. Ona görə də Rusiyanın sülhməramlı adı altı ilə bura gəlməsinə razılıq verilir. Elşad müəllim, həmçinin Azərbaycanda növbəti dəfə Rus sülhməramlılarının fəaliyyəti ilə bağlı narazılıqlar görünür, yəni Telegram kanallarında müşahidə olunur və əhali Rus sülhməramlılarını istəmir. Bəzi siyasətçilər isə qeyd edir ki, Rus sülhməramlıları cəmi bir neçə il sonra Qarabağdan çıxarılacaq. Bu fikrə münasibətiniz sizin və bölgədə vəziyyət necədir? Rusiya sülhməramlıları öz missiyalarına uyğun hərəkət eləmirlər, öz missiyalarını aşırlar, burada jandarm rolunu oynamaq istəyirlər. Eyni zamanda belə hesab edirlər ki, bu Çar Rusiyası dövrüdür, Qarabağda bunların əyalətidir, bunlar burada nə istəyir edə bilər. Onun başında duran adam da Vladimir Putindir, onun hakimiyyətidir, onun apardığı siyasətdir və Rus məramlılar da faktiki sülhməramlı deyil, onlar Rus məramlıdır. Bu Rus məramlılar da birbaşa erməniləri müdafiə etməklə məşğullar. Ermənilərin, deyək, qaçqın erməniləri geri qaytarmaqla məşğullar. Onların tikinti quraşdırma işlərini deyər, bu işlərlə məşğullar. O da ona görə belədir ki, Putinin ilk növbədə öz daxili auditoriyasında bu bölgəyə hakim olduğunu göstərmək istəyir. Eyni zamanda dünyada da öz gücünü göstərmək istəyir. Və paralel olaraq da bu bölgə ölkələrinə, MDB məkanında olan ölkələrinə də öz gücünü göstərmək istəyir. İndiki halda hələlik biz bu Rus məramlarının, bu sülh məramlarının nazi ilə hələ oynamaq məcburiyyətindəyik. Amma hesab edirəm ki, buna Azərbaycan cəmiyyətinin çox ciddi təpkisi var, Azərbaycan siyasi təşkilatlarının əksəriyyətinin çox ciddi təpkisi var. Nəhayət ölkə başçısı da bu məsələ ilə bağlı öz narazılığını bildirdi. Təbii ki, 5-ci kolonun nümayəndələri burada sevinir və onlara belə gəlir ki, elə bu Rusiya qoşunları burada ömürlük qalacaq, elə şey olmayacaq. Zaman-zaman bu məsələ də həll olunacaq. Prezidentin Rusiya, Azərbaycan prezidentləri və Ermənistan baş nazirinin Moskva görüşü keçirdi. Orada da bu məsələ qalxıb. Və Türkiyə prezidenti ilə Rusiya prezidenti arasında keçən görüşdə də bu məsələ qalxıb. Türkiyənin Xarici İşlər Naziri Çavuşoğlu da bu məsələni qaldırıb və Türkiyə prezidenti Erdoğan ümumiyyətlə maraqlı bir fikir söyləyir və düzünü söyləyir. Deyib ki, biz onu hazırlaşmalıyıq ki, sülh məramlısız, burada vasitəçilərsiz Ermənistanla Azərbaycan özləri bir-birindən əlaqəyə girsin, bu münasibətləri özləri qursun. Bu da onun nəticəsidir ki, Rusiya sülh məramlıları burada mandatlarını aşan hərəkət edirlər. Elşad müəllim, həmçinin Ermənistan rəsmilərinin Qarabağa səfəri davam edir, bildiyiniz kimi. Prezidentin Şuşa səfəri ərəfəsində Ermənistan hərbi prokuroru da Xankəndinə gəldi. Ondan öncə Ermənistan parlamentinin iki deputatı və Ermənistan Xarici İşlər Naziri Qarabağa səfər etmişdi. Belə səfərlər proseslərə mane olmayacaqmı? Yəni, əgər problemin həllinin Rusiya tərəfdə fikirləşirsə? Belə zəvərlər bizdə qıcıq yaradır, təbii qıcıq yaradır. İkinci tərəfdən buna Rusiya sülh məramları şərait yaradır. Üçüncü tərəfdən də ölmüş Ermənistan cəmiyyətini, Ermənistan hökumətini ayaqda tutmaq üçün bu cür provokasiyon addımlar atılır. Yəni, Ermənistan hakimiyyəti göstərmək istəyir ki, yox, biz hələ iddialarımızdan əl çəkməmişik, biz missiyamızdan əl çəkməmişik, biz Qarabağ yenə özümüzü hesab edirik, amma reallıq onu demir. Biz addım-addım prosesin üstə gedirik və heç kəs də bundan belə əndişələnməsin. Yer kürəsi dağılsa belə o ermənilərin oraya gəlməsi, getməsi müvəqqət xarakteri daşıyır. Biz də çalışmalıyıq ki,
bizim əsgərlərimiz sərhəddə dursun, sərhədçilərimiz, gömrük xidmətinin əməkdaşları, digərləri bundan sərhəddə dursun. Bunun üçün də Azərbaycan tərəfi o Əli Həsənov kimi yumşaq o revans eləməməlidir. Azərbaycan ciddi şərtlərini qoymalıdır, təzyiq eləməlidir. Eyni zamanda qardaş Türkiyə ilə birlikdə bu məsələ də həll olacaq. Eşad Əmim, Azərbaycan müharibə şəraitindən çıxıb və çox çətin bir durumda yaşayır. Müharibə fəsadları özünü göstərir və həmçinin hüquq mühafizə orqanları əməliyyatlar keçirir, bir sıra vəzifəli şəxslər həbs olunur. Amma həbslər davam etdikcə elə bu məmurların rüşvət alması, korrupsiya bulaşması da onunla bərabər davam edir. Həbslər çıxış yoldu mu? Ölkədə müharibədən sonra gərginlik var. Təbii belədir. Bir tərəfdən biz müharibədən çıxmışıq, xeyli bizim problemlərimiz yaranıb. Eyni zamanda Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimiz var, yaralananlarımız var, bunlarla şəfa versin. Və təbii ki, bunların da bir problemləri var. Və xeyri qisim insanlar var ki, bunlara bir psixoloji yardım olmalıdır, kömək olmalıdır. Onların problemləri gəlir, bu məmurlar ilk növbədə onların probleminə məşğul olmalıdır. Şəhid ailələrin, yaralıların, qazilərin, digərlərin probleminə məşğul olmalıdır. Müharibədən çıxmışıq, paralel də qiymət artım elədilər. Heç bir əsas olmadan, heç bir əsas gətirilmədən qiymət artım elədilər. Təbii ki, bu da bahalaşmaya səbəb oldu və bu bizim üzümüzə gələn bu ildə çox ciddi surətdə kənd təsərrüfatı mallarının, digər malların qiymət artımı olacaq. İndidən digər o istehlak malları var ki, bunların qiyməti gündən günə artır. Və təbii ki, bunlar bu bir gərginlik yaradılır və eyni zamanda kənardan da Azərbaycanın daxilinə bir gərginlik toxumu səpilir. Bu da yaradılır ki, ölkədə bir gərginlik olsun. Fikir verirsinizsə də sanki bir hücum var Azərbaycana. Əvvəlki birlik, bərabərlik demək olar ki, yavaş-yavaş dağılır və bunun bir xeyri qismi də süni yolla ölkəyə ixrac olunur. Biz çalışmalıyıq ki, ölkədə bu sabitliyi saxlayaq, ölkədə normal münasibətlər olsun və təbii ki, qanunu poza kim varsa bunların hamısı sərt surətdə cəzalandırılmalıdır. Bəli, yeni adam bir tutuldu. Bunların əksəriyyəti hakim partiyanın nümayəndələridir. Yəni, müxalifətdən adam tutulmur ki, ülke vəzifədə olan kimdir? Hakimiyyət təmsil edən qurumdur. Bunlar da rüşvət alır. Kriminal sərt tədbirlərdən qorxur. Ona görə heç kəsə güzəşdə getmək olmaz. Xüsusən, indiki həssas məqamda qanun pozan hər kim varsa çox sərt surətdə cəzalanmalıdır. Bax, kütləvi informasiya vasitələri deməli, bir o xalça... Azərxalçanın sədri, o həbs olundu. Ondan sonra kütləvi informasiya vasitələrinə yardım fondunun rəhbəri var idi, Vüqar Səfərli. Bu da həbs olundu. Məlum olunur ki, 5.6 milyon vəsait mənimsəlidir. Və bu məsələdə xeyli əvvəlcədən də belə idi ki, manipulyasiyalar olunurdu, xeyli vəsait mənimsəlidir. Çox qəribədir ki, bu Vüqar Səfərlinin üzünə duran adamların əksəriyyəti bu mətbuat şurasında olan adamlardır, kütləvi informasiya vasitələrinin rəhbərləridir. Əslində baxanda bu şəbəkəni araşdırmaq lazımdır. Bu adamların əksəriyyəti Vüqar Səfərlinin əli bir olurlar. O cinayət əməlini araşdırsa, yoxlasa görəsiniz ki, bunların əksəriyyətinin hərəkətlərində cinayət əməli var. Ona görə də bu münasibətlərdən də deməli istifadə edib özünə vəsait qazanan adamlar var ki, bunlar da işə olmalıdır. Bu kütləvi informasiya vasitəsində də olsa belədir, siyasi təşkilatda da olsa belədir, digər yerdə də olsa belədir. Biz nəhayət bu kütləvi informasiya vasitələrini biz təmiz, azad kütləvi informasiya vasitələrinə çevirməliyik. Yoxsa əks halda bir şəbəkənin üzvü olurlar, bir cinayətkar şəbəkənin. Və bunlar ev də verirlər bunlara, maliyyə də verirlər bunlara, ondan sonra qapalı bir məkan verirlər. Heç normal, milli mənafiyədən çıxış edən kimsəni də o məkana buraxmırlar bunlar. Ona görə hesab edirəm ki, bu sahədə də ciddi bir tədbir görülməlidir. Yəni, bu Vüqar Səfərli məsələsi tək onun özünə yekunlaşdırmamalıdır. Onun başında duran adamla da, ondan aşağıda duran adamların hamısı bu prosesə cəlb olunmalıdır, düzəməli istintaq aparılmalıdır və günahkara cəzalanmalıdır. Baş prokuror Kamran Əliyevin qərarına əsasən, yəni verdiyi qərara əsasən həbs olmuş bir neçə icra başçısının övladları prokurorluq orqanlarda müstəntiq təyin olundu. Bir tərəfdən həbslər gedir və bir tərəfdən isə həbs olmuş adamların övladlarına vəzifə verilir. Yəni, bunlar nəyə hesablanır? O, niyə verirlər onlara ki, bax, dünyanın axırıdır, o adamların əksəriyyəti, o cinayət törədib həbs olmuş adamların əksəriyyətinin obyektləri də var, külli miqdarda vəsaitləri də var. İndi başqa deyək ki, qazi övladı var, sadə insanların övladı var, bunlara bir iş vermir, bizim uşaqlara iş vermirlər. Və ona görə də cəmiyyətdə bu təpkinə yanaşır. Təpkinə qarşılanır. Təbii ki, indi belə deyə bilər ki, hamı deyər ki, hərə özünə cavab deyirdi. Amma elə deyil. Bu uşaqlar çox yaxşı bilir dəfələri haradan oğruyub gətirir. Bunlar da onu həzm-rabidən keçirirdilər. Eşqətlə məşğuldurlar.
bir büyük bir şəbəkə qurmuşdular özlərinə. Ona görə təbii ki bu etirazla qarşılanır və düz qarşılanır. Eşad Bey, biz həmçinin sosial şəbəkədə və kütləvi informasiya vasitələrində şəhid qazi ailələrinin problemlərini tez-tez görürük. Bu problemlər qabardılır və bu problemlərin böyük əksəriyyəti yerli məmurların məsuliyyətsizliyi tərəfindən, yəni tərəfindən baş verir. Məsuliyyətsizliyinə görə nə etmək lazımdır? Biz ümumiyyətlə ordumuzla bağlı istənilən informasiyanı istəyirik ki, biraz qapalı qalsın. Amma elə şey var ki, bunu qapalı saxlamaq olmur. Atatürk deyib ki, əgər orada hər hansı bir mənfi hadisə baş verirsə, onu gizlədirsinizsə, ən böyük xəyanət budur. Ona görə ordumuzda döyüş oldu, qurtardı, gəldi bir xeyli qism adamlar. Bunların xeyli problemləri yaranır. Şəhid ailələr var, yaralananlar var, qazilər var. Təbii ki, bunların çox ciddi problemləri var və xırda bir məmur öz başınalı olsa, bir məsuliyyəsi olsa cəmiyyət buna ciddi təpki verir. Ona görə də indiki halda da xeyli problemlər çıxıb ortaya. Rayon icra başçıları qoyublar, bələdiyyə sədrləri qoyublar və illərdir bu adamlar küllü miqdarda vəsait toplayıblar. Və bunlar indi biraz da öz ciblərindən çıxarsınlar. Bu insanların deyək ki, azıcık qəbrin üstünü götürmürlər. O qəbirləri götürsünlər, digər yardımlar var, bunları eləsinlər. Sonra işlə təmin olma məsələsi var. İlk növbədə bu adamların ailələri olmalıdır. Düzdür, ilk növbədə bunlar olmalıdır. Və müharibəyə gedəndə sadə insanların övladları getdi. Ki, hansı məmurun övladı getdi? Barmaqla sayılacaq qədər yoxdur. Hansı nazirin övladı getdi? Hansı icra başçısını, bələdiyyə sədrini, kimin övladı getdi? Hansı deyək ki, artistin övladı getdi? O yekə-yekə danışırlar, xalq artisti veriblər, nəlim, xalq yazıcısı veriblər, xalq şairi veriblər. Hansının getdi? Bax, o bir şəbəkə yaradıblar, rəssamlar ittifaqı, yazıcılar ittifaqı, nə bilim, filanlar ittifaqı, bilmə. Hansının övladı getdi? Heç birinki getmədi. Hansı aparatda olan, deyək ki, Nazirlər Kabinetinin olan, kimin övladı getdi? Getmədi, sadə insanların övladları getdi. Bu vətən yalnız sadə insanların övladı deyil ki, əziyyət çəkəndə sadə insanlar bunlar getsin, bu yetim yesir, bunun övladı əziyyət çəksin. Amma səfa görəndə sizin övladlarınız görməlidir. Niyə? Ona görə canınız çıxsın, nə lazımdır, dövlətin dərində kifayət qədər vəsait var, bu insanlara yardım edin. Cəmiyyətdə gərginlik, narazılıq yaratmayın. İnsanların haqqı var. Bu işğal olmuş ərazilərdə də mən həmişə deyirəm, işğal olmuş əraziləri bir azad etdik. İstənilən müharibədə döyüşmüş hər bir kəsə oradan torpaq payı verilməlidir. Çünki onların haqqı var. Onların qanı tökülür ora. Qan tökülürlər orada, qalib gəliblər. Onlar üçün, ilk növbədə onlar üçün şərait yaradılmalıdır. Açıq deyim, məcburi köçkündən də, qaçqından da əvvəl bu adamların haqqı var o torpaqlarda. Ona görə bu məcburi köçkünlərlə bərabər bu, deməli, o bölgədə döyüşən kim varsa onlara da oradan torpaq sahəsi ayrılmalıdır. Eşad Bey, bildiyiniz kimi Moskva görüşündə, son Moskva görüşündə imzalanmış qərara əsasən, yəni bəyannaməyə əsasən Azərbaycan vətəndaşları çəkiləcək dəmir yol xətti vasitəsilə Türkiyəyə, Ermənistan vətəndaşları isə Rusiyaya səfər edə biləcəklər. İndiki məqamda yəni Azərbaycan və Ermənistan vətəndaşları eyni vaqonda, eyni bir marşrut üzrə hərəkət eləməsi nə dərəcədə mümkündür? O nəzərə alaq ki, Moskva görüşündə bizim də qaldırdığımız məsələlər var idi, Azərbaycanda qaldırdığı məsələlər var idi, Ermənistanda məsələlər var idi, orada bir məsələ həll oldu. Bu dəhlizin açılması məsələsi. İndi bizdə bəzən deyirlər ki, bunun bizə nə xeyri var filan, o çox yanlış yanaşmadır. Bu dəhlizin açılması, Azərbaycanla Naxçıvan arasındakı dəhlizin açılması, sonra oradan birisi Şəhrudan da İqdıra dəmir yol xətti gedəcək. Bunun çox böyük əhəmiyyəti var. Bunu ruslar, ermənilər Turan yolu deyir. Turan yolu deyirlər, çünki Türkiyə birbaşa gəlib Xəzər vasitəsi ilə Orta Asiyaya çıxır. Azərbaycan özünün əsas deməli bölgələrindən bir Naxçıvanla əlaqəsini bərpa edir. Bunun eyni zamanda digər ölkələr, o cümlədən Ermənistana da xeyir var. Düz Ermənistanda buna narazılıq edirlər. Onların müxalifətin lideri Vazgen Manukyanın bir müsahibəsi var. Deyir ki, əgər belə olacaqsa, onda Ermənistan Türkiyə tərəfindən iqtisadi işğala məruz qalacaq. Çünki türk malları gələcək Ermənistan bazarında olacaq. Və əgər Ermənistan özünü ağla aparsa, əvvəlki səhvlərini təkrarlamasa, təbii ki, Ermənistana dividend götürəcək bu bölgənin digər dövlətləri kimi. Çünki illərlə bu aparılan bu yanlış siyasət, bu blokada siyasəti Ermənistan özünə heç vermədi. Və biz də bu qonşuyuq, biz istəsək də, istəməsək də, bunlardan xoşumuz gəlməsə də, amma biz qonşuyuq, ermənilər də burada dinç yaşayacaqsa bizlə, təbii ki, bir yerdə vaqonda da gedəcək, vaqonda da gələcək. Çünki millətlər arasında 100 illik müharibə də olub, sonra ortaq məxrəcə gələ bilər. Biz qonşuyuq, yox, ermənilər burada yenə əvvəlki xislətlərində qalacaqsa, ermənilər bu bölgədən rədd olub çıxıb gedəcəklər. Çünki
azala azala da gedirlər. Onların burada iddiası olmasına bakmayarak, onların burada kalması için elə əsasları da yoxdur. Çünkü xırda dövlətdir. Əgər bunlar yine bu ambisiyalarını devam edirsələr, Azərbaycan ile Türkiye arasında əzilib gedəcəkdir. Biraz keçir, Rusiyanın da mövqeləri zəifləyir. Burada əsas güc, təbii ki, Türkiye olacak. Eyni zamanda bilirsin, bizim Azərbaycan, Türkiye, Pakistan'ın çok yaxşı əlaqələri yaranır. Yani bu bölgede Azərbaycan özü de Türkiye'nin birlikte hareket edecek ve Azərbaycan'ın Türkiye'nin bu bölgede çok büyük təsir olacak. Tabii ki bizim qonşu dövlətlərlə de heç bir problemimiz olmasını biz istəmirik. Nə İranla, nə Rusiyayla, onların bizden problem olmasın. Ona göre bu məsələ, bu bölgede Ermənistan da bu fürsətdən istifadə edib yararlana bilər. Necə ki, təqribən Çin'den tutmuş 70'e yaxın ölkənin bu xəttlə marağı var. Dəmir yol xəttlə Türkiyə getmək olar, deyək ki, Rusiyaya getmək olar, İrana getmək olar, Avropaya çıxmaq olar və s. Bu baxımdan biri götürəndə Ermənistan da bu fürsətdən yararlanmalıdır. Əgər istəyirləsə də burada normal yaşasınlar. Yox, əks halda onlar bir də təkrar edirəm, onlar buradan çıxıb getməli olacaqlar.